Elvin Həkim, qeyd etdiyimiz kimi artıq biz hər il COVID, koronavirusun bir belə desək, ştamını yola salmış oluruq. Delta, bu il ərzində elə Delta ştamından daha çox danışdıq və ardınca isə Omikronla bağlı və təhlükəli məqam ondan ibarətdir ki, artıq testlərdə, xüsusən də ekspres testlərdə Omikron ştamı müəyyən edilmir. Bununla bağlı çox informasiyalar yayılır. Necə bir mənzər olacaq? Artıq demək olar ki, biz 2021-i yola salırıq da, 2022-ci ildə dünya yenidən Omikronla boğuşacaq mı? Və COVID-19-un digər ştamları ilə meydana çıxacaq. Omikron haqqında indi olan məlumatlar ondan ibarətdir ki, yəni Omikron daha çox yoluxucu olsa belə, xəstəlik daha yüngül gedişli keçir. Məsəl üçün, son 4 gün bundan öncə Edinburgh Universitetindən kifayət qədər yüksək sayılı xəstələr üzərində aparmış bir tədqiqat publikasiya olundu ki, Omikronla olan xəstəliklər Delta variantına nisbətən daha yüngül formada keçir. Bu eyni tendensiyanı New York'da da müşahidə edirik. Yəni son günlər New York şəhəri Amerika Birləşmiş Ştatlarında ən çox yəni Omikron variantının yayıldığı şəhərdir. Amma xəstəxanaya COVID-19 xəstəliyi ilə daxil olan xəstələrin sayı 2020-ci ildəki xəstələrin sayı ilə müqayisədə daha aşağıdır. O da buna görə də bir çox yəni, mütəxəssislər daha optimist fikirdədirlər ki, ola bilsin ki, Omikron virusu ilə sırf pandemiyanın sonu olmuş olsun yəni. Qeyd etdiyimiz kimi artıq bəzi Avropa ölkələrində yenidən sərt karantin tədbirlərinə gedildi. Belə demək olarmı, yəni qeyd etdiyiniz kimi düzdür, yüngül keçirilsə belə vətəndaşlar, yəni yoluxan şəxslər daha doğrusu, yoluxma riski yüksəkdir. Yəni bu yoluxmanın qarşısını almaq üçün sizcə məhdudlaşdırıcı tədbirlərə bütün dünya ölkələri qayıda bilərmi? Ümumiyyətlə, mübarizə üçün ən effektiv yol hazırda nədən ibarətdir? Yəni bəziləri fikirləşir ki, məncə kollektiv immunitet formalaşmalıdır, yəni ekspertlər iddia edir. Hətta Böyük Britaniyanın Səhiyyə Naziri buna görə istifa elədi ki, kollektiv immunitet yaransın. Ona görə məhdudiyyətlərə gedilməsin. Yəni, əvvəldən olduğu kimi virusa yoluxmanın qarşısını almaq üçün ən effektiv vasitə peyvənddir. Yəni, buradan bir daha insanlarımıza səslənmək istəyirəm ki, əgər peyvənd olmayıblarsa və xəstəliyi keçirməyiblərsə, mütləq nə vaxtsa bu virusa yoluxacaqlar. Yəni, buradan belə qaçış yolu yoxdur. Və digər məhdudiyyətlərə gedilməsi o sırf ölkələrdə səhiyyə sisteminin nə qədər yüklənməsindən asılıdır. Yəni, istər Fransada, istər Almaniyada, istər digər dövlətlərdə nəzarət mexanizmi mövcuddur və reanimasiya şöbələrində çarpayların, mümkün ola biləcək tibbi yardımın yəni, məhdudiyyət olduqda, xəstələr sayı həddindən artıq çox olduqda, onda artıq məcbur olaraq müəyyən məhdudiyyətlərə gedilməli olur. Ən burada sonuncu məhdudiyyət isə lockdowndur. Elvin bəy, siz qeyd elədiniz ki, Omikron ştamı sürətlə yayılsa da ağırlaşma dərəcəsi çox deyil və gələn məlumatlar arasında daha əvvəl də bu açıqlama verilmişdi ki, Omikronu PCR testi vasitəsilə müəyyənləşdirmək bir qədər çətindir. Yəni, hər dəfə bu pozitiv çıxmaya bilər. Əslində, narahatlıq doğuran məsələlərdən biri də elə budur. Bəlkə də sürətlə yayılmasına səbəb olan amillərdən biri budur ki, bu xəstəlik, bu virusun bu növünü test vasitəsilə aşkarlamaq mümkün deyil və bu yüzdən sürətlə yayılır insanlar arasında. Peyvəndləməyə toxunduz ki, bizim yeganə çıxış yolumuz və ən optimal mübarizə üsulumuz hazırda peyvəndlənmə prosesidir. Bir çox ölkələrdə bilirsiniz ki, 4-cü dozanın tətbiqi ilə bağlı rəsmi olaraq qərarlar qəbul edilib və bizim ölkəmizdə də 3-cü doza peyvəndlənmə prosesi, yəni booster doza adlandırdığımız dozanın vurulması gedir. Amma bir neçə gün əvvəl operativ qərargahın brifingi olmuşdu və 4-cü dozanın da növbəti ildən tətbiqi ilə bağlı ehtimallar gözdən keçirildi. Sertifikat müddətinin, peyvənd sertifikatının müddətinin 6 ay müəyyənləşməsi ilə bağlı qərar qəbul edildi. Yəni, Omikronla mübarizədə neçə doz peyvəndin olunması nə dərəcədə önəm kəsb eləyir? Yəni, bu virustan, bu ştamdan ümumiyyətlə qarşıda bizi gözləyən və yaxud da ki, ştamlardan qorunmağımız üçün neçə doz peyvənd olmağımız burada nə dərəcədə əhəmiyyətli hesab oluna bilər? İlkin növbədə birinci sualınıza cavab verim ki, PCR testi ilə Omikron variantı yəni test nəticəsində pozitiv olur. Burada yəni PCR testdə elə bir məhdudiyyət yoxdur.
Yəni PCR testdə sadəcə olaraq COVID-2 xəstəliyə, yəni SARS-CoV-2 virusuna yoluxma göstərilir. Bu istər Delta variantında olsun, istərsə də Omikron variantında olsun, bu məhdudiyyətsizdir. Lakin bu sürətli antigen testləri bu Omikron variantını göstərmir. Yəni aptekdən alıb özümüz elədiyimiz testlər Delta variantında da demək olar ki 20%-ə qədər yanlış negatif nəticə əldə olunurdu, amma bu Omikron variantında bu testlər ümumiyyətlə həssaslığını itirmiş oldular. Bu sizin bilin, amma PCR-da bu test pozitivlik yəni indi də görsənir. Məsələ ondan ibarətdir ki, PCR-ın testinin nəticəsi pozitiv çıxandan sonra hansı variantla yoluxmanı araşdırmaq üçün burada gen sekvensiyası deyilən metoddan istifadə olunur və bundan sonra sırf Omikron və yaxud Delta variantı olduğunu aşkarlamaq mümkündür və hansı ölkələrdə ki Omikronun bu dəqiqə yayılması həddindən artıq sürətlidir. Bu da onunla əlaqədardır ki, bu ölkələrdə PCR testi nəticələri pozitiv olan insanlarda gen sekvensiyası metodu yüksək faiz nisbəti ilə aparılır. Məsəl üçün Danimarkada ən şiddətli Omikronun yayıldığı ölkələrdən biri Danimarka idi. Burada bütün pozitiv olan PCR testlər məsəl üçün həm də gen sekvensiya metodu ilə araşdırılır. Ona görə də orada daha tez aşkar olundu Omikronun sürətlə yayılmağı. Almaniyada bu kvota bir neçə həftə öncə 5% idi, indi isə 30%-ə qədər qaldırılıb. İkinci sualınız, Azərbaycanda, yəni bilmirəm, Azərbaycanda ümumiyyətlə bu pozitiv olan PCR testləri araşdırılırmı gen sekvensiya metodundan və ona görə də ola bilsin, ümumiyyətlə bu metod tətbiq olunmur və ona görə də hələ ki Omikron variantı aşkarlanmıyor. Bu birinci sualınıza cavab. İkinci sual, dördüncü doza deyilən bir şey hələ ki Avropa İttifaqında ən azından tətbiq olunmur. Nə Avropa İttifaqında, nə də Amerika Birləşmiş Ştatlarında. Burada üçüncü booster dozadan istifadə olunur. Booster doza deyildikdə xəstəliyi keçirməmiş insanlarda, peyvənd olunmuş insanlarda üçüncü doza nəzərdə tutulur. Bu üçüncü dozada əsasən yəni bütün peyvəndlərə tətbiq olunmur, aid deyil. Burada əsasən məlumat elintisinə əsaslanmış Pfizer BioNTech bir də Moderna peyvəndindən yəni söhbət gedir. Burada məsəl üçün mən fəaliyyət göstərdiyim ölkə Almaniyada booster peyvəndi ancaq BioNTech-lə, bir də Moderna ilə aparılır. Bu Almaniya üçün yalnız keçərlidir. Çünki nə bizim ölkəmizdə, nə də ki peyvəndləmə prosesinin aparıldığı digər ölkələrdə heç də bir peyvənd üzərindən aparılmır bu proses. Bəli, elədir. Mən o mövzuya yenə də toxunmuşdum, amma yenə bir də burada toxunum ki, Azərbaycanda ilkin müddətdə əsasən Sinovac, bir də Sputnik peyvəndlərindən istifadə olundu ki, bu peyvəndlərin də sonrakı tədqiqat proseslərində çox təəssüf ki, Delta variantına yəni o qədər də effektiv təsir göstərilmədiyi aşkar olundu. Omikron variantında isə bu peyvəndlərdən ümumiyyətlə o haqda tətbiqat yoxdur, nə dərəcədə effektivdirlər. Ona görə biz Azərbaycan haqqında danışanda bəli, burada dördüncü dozadan söhbət gedir. Dördüncü doza deyəndə mən ilk iki dozanı Sinovac və yaxud Sputniklə və digər iki dozanı Pfizer peyvəndi ilə olmuş insanları nəzərdə tuturam. Ümumiyyətlə, yəni elmi tədqiqatların nəticəsinə əsaslansaq, iki dozanı, yəni Pfizer-in iki dozasını almış insanlarda iki həftədən sonra Omikrondan qorunma faizi demək olar ki, cəmi 30%-dir. Booster dozadan, yəni üçüncü dozadan sonra bu qorunma hardasa 70%-ə qədər yüksəlir. Aydın. Təşəkkür edirik Elvin Həkim. Minnətdarıq fikirləriniz bildirdiyiniz üçün.